Mən konkret deyirəm şimalda vəziyyət həqiqətən azanzağlıdır. Bunun da müəyyən obyektiv subyektiv səbəbləri var. Ancaq ən faciəsi odur ki, bizim sərhədiyanı zonamızda və Rusman sərhəddə mənim dövlətimə olan etimadsızlığın azalması məsələsi bu bizim yaralı yerimizdir. Bu gün bir neçə əmli hər cür susdurmaq olar. Hər cür olar. Yəni müəyyən şərtlər var, məşallah, yollarını da bilirlər. Biznə intizamımız var da, tuta da bilərsən, öldürə də bilərsən. Ancaq nəticə etibarilə sənin fəaliyyəti və 1 ildən, 5 ildən, 3 ildən sonra qabağına bu bir daş kimi çıxacaq ki, vaxtında bədvaxt oğlu düzliyirdi. Dağılır ora, bir sahib lazımdır ora. Biz bir şey ki, 2 ildir bu ıı, danışırıq, deyirik bu qırmızı masadan da 1 ildən özümüzü öldürük ki, korrupsiya Dövləti cinayətdir. Korrupsiya deyib keçməyin. Korrupsiya bizim millətimizin, dövlətimizin gələcəyinə çalınan baltadır. Kim o ilə məşğul olursa əlin kəsmək lazımdır. Və maraqlısı budur ki, Ayğun xan, bu gün mən bunları ömrü boyu məni yaxşı tanıyanlar bilirlər, heç bir iddiası olmayan jurnalist kimi deyirəm. Heç bir iddiam yoxdur mənim. Heç bir istəyim, heç bir belə gözləntim, belə şəxsi məna da Azərbaycan dövlətinin hüququ hüququ olmasını da gözləmirəm. Yox, heç onu da gözləmirəm. <laughs> e, mən ancaq <laughs> yox, bu pislə çalışıram. Bilirsiniz necədir? Bu pisdir ki, bu gün cəmlinin dedikləri qulaq arına vurulub sabah hansısa siyasi, iqtisadi və yaxud digər iddiası olan insanlar kütlə halında sizin qabağınızda çıxsa, bu vəziyyət ağır olar. Bu gün mən elə-belə bir nəfərə deyirəm və ayıldıram ki, burada vəziyyət yaxşı deyil. İcra başı, nə bilim, dəstə başçısı nə istəyirsən deyilən, ancaq bu adam oranı dağıdır və Qubanın faktlarını müzakirə edərik. Qalan bütün rayonlarımıza və belə. Bu Qubdurdu. Şimalda və o cür strateji yerdə, hansı ki, biz bu sir deyil, məndə siyasi Bələ diplomat olmadığım üçün rahat danışa bilərəm də, mənim sözlərim dövlətin sözü deyil. Fakt bilir ki, biz qonşularınızda nə səbəb biz belə yarmamışıl da deyək. Sən mənim axı bax Rusun ayağının altında olan torpağımda niyə mənim dövlətimə etibar edirsiniz? Soruşuram mən, sual verirəm. Niyə axı o bizim adamımız dərbənd tərəfə keçib belə 2 dənə rusu görən kimi ora daha çox meyl eləyir. Oranın ədalətinə inanır, sənin ədalətə inanmır. Niyə? Niyəsi bax bunlar hamısı. Çünki 200 nəfər burada, 300 nəfər bir başqa işdə, 500 nəfər başqa işdə. Qardaş, bütün bizim çaylarımıza Qubanın ərazisində fəaliyyət göstərən Ziyaddin Əliyevin karyerələridir. Və görün baxın çaylar 30 metr, 40 metr dərinə düşüb. Faciədir bu. Bu faciədir. Qışqırırıq, baxmırsınız. Nə bilim danışırıq, baxmırsınız. Bu adamların nə bilim necə deyək ki biz, bizim gücümüz nəyə çatır ki? Bir qələmimiz var. Onu da aparıb verib məhkəməyə 7 ayə belə saxlamısan. Heç mən düzəməllik işləyə bilmirəm. Bəli, yəni, bu vaxtlar məyilli gəlir ki, tirajdan gəl malıdır media. Diqqətindən çox ehtiyac var. Əlbəttə ki. Ə, əziz izləyicilər, sizin də köməyiniz nə ola bilər? Bu məsələ tirajdır. Tirajdır. Heç olmasa bir like düyməsini basın. Orda bir like düymənizə əsir gəlməyin. Bir vətəndaş mövqeyi nümayiş etdirin. Mən sizdən hər birinizdən döyə-döyə xahiş edirəm. Azərbaycan. Paylaşın bu verlişləri. Paylaşın, danışın. Gəlin efirə çıxın. Biz məsələləri ictimaiyyətləşdirməsək Necə olacaq? Uzaqbaşı Cəmlədin səniyəcəklər. Nə olsun? Cəmil kimi 5 nəfər adam həbsə iştirak etdirsək, yəcümüsü bəlkə kimlər isə o bir çəkinər, necə olmasa onların üzərinə gedər bu korrupsiya qarşısının mübarizə korrupsiya qarşı mübarizə idarəsində biz insan adları çəkirik. Bu bu qayda da çəkirik. Ya bundan sonra araşdırma, açıqlama olmasa, də nə edəyik? Bu qayda faktlarla bu adam şikayət edib ki, mən onun şərəf və ləyaqətini alçaltmışam. Şərəf və ləyaqətin cinayət məcəlləsinin şərhində, kommentariyasında açıq-aydın yazılıb ki, şərəf cəmiyyətin üzvü kimi insanın əxlaqi, mənəvi, mədəni keyfiyyətlərinə başqa şəxslərə, dövlətə, cəmiyyətə münasibətinə görə ona verilən ictimai qiymətdir. Qardaş, sənin dövlətə, cəmiyyətə, prezidentin sözünə verdiyin qiymət bab, De, budur. Nə burdadır? Hə, bax bu şərəf budur. Cibündəki kartlarındadır. Hə. Və mən səni, bax bunu necə təhqir eləmişəm ki mən Var burada. Yəni bu şərəfdirmi? Sən əgər mənim şəxsən e, dövlət çində işləməmişəm. Ancaq mən həmişə şərəf bilmişəm o işi ki, mənim baş redaktorum mənə tapşırıq verir və mən onu e, layiqincə mükəmməl yerinə yetirirəm qayıdım onun üstünə. Mən hardasa gedib o baş redaktorumun üzünü qarə eləyəcəmsə, mən elə həmin günü mən onu böyük bir ayıb sayandır, özümə. Və bu da sənin belə deyəydə de, bizim aləmdə bu başımın məyəndəsinin belə bir hərəkəti birbaşa başlanır. Bizərdən deyirik ki, biz dəfələrlə dünən də efirdə müzakirə biz deyirik ki, icra başçılarını tuturlar. Gö icra başçılarından başqa rayonda bir günah eliyən yoxdurmu, qanun pozan yoxdurmu? Təbii ki var, amma prezidentin səlahiyyətli nümayəndəsi icra başçıları, ümumiyyətlə indiki dövrdə Bəli, indiki dövrdə onlar tamamilə fərqli keyfiyyətlərlə işləməlidir. Kuratorumuza Siz... bu barədə şikayət eləyəndə ortada faktlarımız var da. Kurator izah eləyir. Deməli bu İmran adlı şəxsin elə bil o Xanlar Heybətov, İmran Yusifov, Xanlar Heybətov bu yaylaq məsələsində kurator Habil Əzizməmmədov çıxıblar. Deyirlər ki, ay müəllim, bəs belə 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 belə, belə. kuratorun münasibəti yəni, daha də dəhşətlisindəki? Dəhşət. Hə, bəli, şimalın kuratoru. Daha dəhşətlidir onun münasibəti. Deyir ki, ziyyətin belə niyə eləsin ki, bəlkə 12.000 ona çatmayıb tam. Ya da başqa variantı ola bilər ki, 12.000-dən çox pul veriblər də, yəni kimsə başqadan. Münasibətə baxın, bu 12.000 Qardaş 12000 böyük ağır cinayətdənsə məlumat verirlər. Səhimin münasibətə bax. Və həmin kuratorla mən oturub ümid edirəm ki, mənim regionda hər şey düzələcək. Belə şey yoxdur. Bu boyda dövləti, bu boyda. E, Belə eləməz. Sözün deyil. Valla sözüm bitdiyi yerdə, əslində o qədər hamı bütün cəmiyyət baxır ki, indi hər halda mən paylaşasam şimal əhli biraz mənim səhifəmdə şimal aktivdə valla görün baxarsınız şəhrlərə. Hamı yazacaq ki, bular hamımız bilirik də. Məsələ budur ki, Bakı da bilir buuları. Niyə subla, niyə buna göz yumurlar, niyə də niyə? Məsələn, səbir dedilər mənə. Elə hakim də dedi səbirli ol. Nə bilim başqa-başqa bu istintaqlar olan adamlar başqa adamların əli ilə məni eşitdirdilər ki, başqa adamların dili ilə dedilər ki, sən səbirli ol da, səbirli ol. Hı -hı. Mən səbirliyəm, ancaq qardaş belə olmaz ki, 7 aydır səbirliyəm. Mənim məhkəməmdə tanış olan qızla oğlan artıq evlənir, bu gün səbəb uşaqları olacaq. Bitirin də bu məsələni. Qə o boyda Qarabağ müharibəsi 44 günə bitdi. Bu 200 kartoq oğul olmaq nədir ki, bunu heç yeyəndə bu boyda olmayıb. 3 aya yiyəm elə bir pulun davası 7 aydır gedir və bir 7 ay da uzadacaq ki, qəsdən, bilərəkdən edirlər bunu ki, Bəli. vaxt uzandıqca aziyyətin əliyəvə dəyməyəcəklər ki, ölkədə bunu mən açıq deyirəm və bir neçə dəfədə demişəm. Dövlət bu gün Ziyaddin Əliyevə ona görə sur ki, ölkədə presedent yaranmasın. Yəni e bir jurnalist de... təhqiqat başladı, hə, korrupsiya kampaniyası bir jurnalist araşdırdı və adam işdən çıxdı, özləri gələk tapsın. Hə, hə, bunu istəmirlər. Mən buna razıyam. İstəmirsiniz, əsəb eliyirsiniz. Qardaş, mən sakit dayandım da. 7 ay heç dayanmadım da işimi görərəm də və indi mən o qırı faktları da hamısını açıb qoyacağam axı. Və heç kəsə deyə bilməz ki, istintaq səbəbi niyə? Çünki hər kəsin e, bildiyi, hamısının bildiyi şeydir. Sənin istintaqında sirr qalıb mı ki? Orda... Bütün çayxanalar bunlara danışır. Burdan gedir bələdiyyə, orada istintaq idarəsinə ərizəsini yazır, o izahatını yazır. Gəlir bura bütün Quba səhəsi gün danışır ki, bu da etiraf elədi onun kimi. Hamı bilir bu nə qədər al-ver eləyir gətirdi bir də bəzdaxdın birinin yazğın birinin özünə birinci mağını götürdü kasıbın birinə ki Hı. güya mən demişəm ki Ziyaddin Əliyev pul qazanır hamsını işə qoyanda mənim sözümü yalançı çıxartmaq üçün el adam gətirib qoyub ki kim baxsa deyər ki bunun pulu var cəm də yalan deyəsən də ancaq razıyam e, bir italyalı İbrani onunla bitmir axı məsələ oturub sizlən bir tələnə başarın axı heç Obu belə adamdır ki, uşaq bağçasına, uşaq bağçasına tarixdə bir ilcə imza atmışdı. Oğlanı qoymuşdu müdir. <laughs> Vallah, Cavan oğlan özü icra hakimiyyətinin istisini <laughs> aparıb qoyubuşar bağçasına müdir. Nə var, nə var bunun dediyim məbləğə heç kəs gətirməyib. Pəhələri yordu, bağça müdiri yeri boş qalıb demişdi, gedənə biraz yola ver də. Bir getdi, biraz yola verdi. İndi başqa qızı qoyub ora. Oğlanın da cəsarətində bravo. Yəni uşaq bağçasında müdirişdə. Hə, nə bilim, çox acınıq, ağlı bir şeydir. Belə fəciedir. Əsl fəciedir və dövlət üçün. Yaxşı deyək ki, ə, prezidentin başı işğaldan azad olunan torpaqlarda vacib, daha vacib, nə bilim, siyasi filan. İndi mən öz həddimi bilən adamam da onun işinə bir söz demirəm. Axtar vicdanını və nə gəlmir? Ha, bu Mən dövlət var. bir bədəndir də. Bu dövlətdə elə bunun tək iki əli olmur ki, bunun ayağı olur, gözü olur, ürəyi olur. Qardaş, bu bədənin, bu bizim dövlətimizin bədən şəklində bir işləyən yerini görmədi ki, biz bu zəiddinin qabağında durub bir nəfər. Çünki, ay bala, bəsdir.